Buyurun xanım. Mən xalqın qanlarında mən sənətinin vurğunu olduğum Zeynəb Xanlarovum. Onunla nəfəs alıram. Ona görə ki, ata tərəfimiz, kökümün Şamaxlı olmağına görə mən onu çox sevirəm. Allah ona can sağlığı versin. Valla qurban olun, mən nə bilim, onu dünyalar qədər sevirəm. Azərbaycanın günəşidir o. Ona qurban olun. Onun yerin heç kim əvəz edə bilməz. Mən onunla nəfəs alıram. Onun mahnılarını yaşayıram. Qurban olaram ona. Qadova yalın səninlə. Bəs Azərbaycan şov biznesində başqa kimi mahnılarını dinləyirsiniz? Heç şov biznesində marağım yoxdur. Heç yeri gələndə. Başqa hansı bir müğənniləri bəyənirsiniz? Kişi müğənniləri də Teymur Mustafayevi çox istəyirəm mən. Alim Qasımovu, qadasını alın. İndikilərdə Mürələmi, Mustafanı. Bunları çox istəyirəm mən. Ancaq bunlara da marağım. Elnarə xanıma, yerim olmağına görə mən onu çox istəyirəm. Amma bunlara da. Ən çox Zeynəbə, Zeynəb xanlarova. Mən onunla yaşayıram. Ona nəfəs alıram. Bir medal, bir təltif verməli olsun. Hansı müğənniyə verərdiniz? Zeynəb xanlarova. Onunla nəfəs alıram mən. Mahnılarından hansısa bilirsiniz? Bilirəm, hə? Oxuya bilərsiniz bir parça. Oxuya bilərəm. Buyurun. Yıxdı can evimin yaman ayrılıq, dad sənin əlindən aman ayrılıq. Mənə göz yaşları uman ayrılıq. Sevgilim ardasan yaranan gəl, gəlmək yenə əvəlki Süleymanam gəl. Halim görəsən necədir sənsiz, dərdim heç bilmirəm neçədir sənsiz. Gündüzüm gözümdə gecədir sənsiz. Sənsiz elə bil yarım canan gəl ay can. Gəl mən yenə bəlki Süleymanam gəl ay can. Ay canan. Sənsən ürəyim sənsən. Sənsən gözəlim sənsən. Sənsən ürəyim sənsən. Sənsən gözəlim sənsən. Ən böyük arzunuz bayaqdır ki, Zeynəb Xanlarovla görüşməkdir, düzdür? Hə. Deyəndə müraciət edin, bəlkə qəbul edirsiniz. Ən böyük arzum məni Zeynəb Xanlarovu görmək. Bir onu qucaqlamaq. Bir onu, ay Allah, vətən qızım. Onunla qurban olaram ona, ay Allah. Onunla yaşayıram da, mən bilmirəm mən. Nə bilim mən? İndi siz Atfam Ləvzi deyin, birdən o sizi görmək istəsə, sizi tapa bilsin. Xaçmaz rayon sakini. Atfam Ləvzi nədir? Mənim Pirəliyevə, Gülhekətdə. Hansı kənddə qalırsınız? Gəncəli kəndində. Harada? Gəncəli kəndində. Gəncəli kəndində qalırsınız. Hı, oldu, sağ olun. Allah kömək olsun. Mən qurbanamın sənə. Başla. Mən bir dənə ürəyimin arzusudur ki, bir dənə səni görüm, səni qucaqlayım, qurban olum sənə, ay Allah, vətən qızı, sənə qurban olum mən. Nə bilim, bax, təklik qəribim, mən də qəribəm. Təklikdə mən də 64 təvəllüm, ayın biriyəm mən, qadoy alım. İstərəm ki, görüm səni. Ömrümün arzusu, ömrümün axırıcım ən sənə dua eləyirəm. Sənə Allah kömək olsun. Oğlumun da adını Ramil qoymuşam. Səninlə nəfəs alıram mən. Ramil niyə? Ramilə. Qurban olaram sənə. Qadova yalaram sənə. Dağları duman alanda, gözüm yollarda qalanda, yadıma səni salanda, gül yanağın solmasın mı, solmasın mı yar? Dağları duman alanda, gözüm yollarda qalanda, yadıma səni salanda, gül yanağın solmasın mı, solmasın mı yar? Əsən yerlər, əsən yerlər, sevgilimdən mənə xəbər. Solan dağların çiçəklər, gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Dolmasın mı yar? Dolmasın mı yar?